Qarabağda əsas məsələ atəşkəsin davam etməsidir. Bunu Rusiyada səfərdə olan Türkiyənin Xarici İşlər Naziri Mevlüt Çavuşoğlu deyib. O qeyd edib ki, Türkiyə-Rusiya Birgə Monitoring Mərkəzinin əsas məqsədi bölgədə davamlı sülhü təmin etməkdir. Mevlüt Çavuşoğlu deyib ki, bu sülh həm də regionun iqtisadi cəhətdən dirçəlməsinə gətirib çıxaracaq. Nazir sülhün əldə olunmasında Prezident İlham Əliyevin səylərini də yüksək qiymətləndirib. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov isə hər iki ölkənin əməkdaşlıq məsələlərində Qarabağ mövzusunun prioritet olduğunu deyib. O, Qarabağda atəşkəsə nəzarət üzrə Rusiya-Türkiyə birgə mərkəzinin aktiv qurulması prosesinin getdiyini deyib. Qarabağ konusunda bir atəşkəs tesis edildi. Rusiya barış gücü misyonu sahada ortak gözlem merkezimizde kuruluyor. Bir an önce hayata geçecek ve faaliyetlerini sürdürecek. Burada amacımız kalıcı bir barış ve istikrar. Ve bunun için altılı format dahil tüm imkanlarımızı seferber etmemiz lazım. Güven arttırıcı adımların atılması lazım. Ve ben inanıyorum ki bu adımlar atılınca kalıcı bir barışı tesis edeceğiz. Ve bu şekilde bölgedeki ilişkileri, ülkeler arasındaki ilişkileri de normalleştireceğiz. Sayın Aliyev, barış elini Ermenistan'a tüm zorluklara rağmen uzattı, iyi niyetini gösterdi. Sayın Cumhurbaşkanımız ve bizler de defalarca eğer bu süreç seyrinde devam ederse, kalıcı bir barış olursa, Türkiye Ermenistan olarak, Ermenistan Azerbaycan olarak ilişkilerimizi normalleştirebiliriz. Bu olması gereken bir şey. Ankara'nın münaqişə tərəflərinin öhdəliklərinin yerinə yetirilməsinin icrasına göstərdiyi yardım səylərini alqışlayırıq. Dağlıq Qarabağda atəşkəsə nəzarət üzrə Rusiya-Türkiyə birgə mərkəzinin aktiv qurulması prosesi gedir. İki ölkə arasında hər şeydən öncə ən ali səviyyədə olan siyasi dialoq əhəmiyyətlidir. Prezidentlərimiz arasında müntəzəm və etibarlı təmaslar bütün sahələrdə Rusiya və Türkiyə münasibətlərinin gündəmindəki strateji istiqamətləri müəyyən edir. Biz iki tərəfli münasibətləri ətraflı müzakirə etdik.